Direktor olan, burada direktor oldun, 1000 dollar aldın. Baş direktor oldun, 1500 dollar aldın. Bir dəfəlik pul mükafat deyirəm. Qızıl direktor oldun, 2000 dollar aldın. Baş qızıl direktor oldun, 3000 dollar aldın. Safir direktor oldun, 4000 dollar bir dəfəlik pul mükafatı. Sistemə öldü var, döndü yox deyib qatılsan. 11.500 dollar pul mükafatındır. 21 gündən də bir artan gəlirdi. Bu barədə bir videomuzda danışmışam. Toplasan ortalama 40 bin manat gəlir götürmüş olursan, bunu bir ilə eləyə bilirsən. 40 min manat. Üstünə də bir 10 min qoy, getkinə bir dənə bir ev al. Ver onu da 300 də oradan gəlsin. Bu da bir ayrı gəlir mənbəniz. Dəvət eləyəndə, axtaranda sizə satan mı axtarmalısınız? Satmağa gələn gəlsin. Dediyim kimi hər kəsə qapımız açıqdır. Amma sənin yol yoldaşın o satan olmayacaq. Sənin biznes qurduğun biznes tərəfdaşın kimlər olacaq? Direktor olmaq istəyənlər. Direktor olmaq istəyənlər. Gedin, direktor olmaq istəyən insanları tapın. Yaxşı təqdim eləyə bilsəniz, yaxşı. Direktor olmaq istəyəni tapasınız. Gör nə gözəldir. Soruşmuruq insandan, haralısan? Soruşmuruq insandan, neçə yaşın var? Soruşmuruq insandan, təhsilin alidirmi ya nədir? Soruşmuruq subaysan ya evlisən? Soruşmuruq sağlamlıq kağızı gətir. Soruşmuruq hərbi mükəlləfiyyəti yerinə yetirmisən ya yox.